Mədəniyyət sahəsində çalışan əməkdaşlar daim öz adət-ənənələrinə sadiq qalaraq şəhid ailələrinin ziyarətini davam etdirərək şəhidlərimizi Tanıyaq və Tanıdaq adlı bir layihəyə start vermişdir. Rayon ərazisindəki 1-ci Qarabağ müharibəsi və Vətən müharibəsi şəhid ailələri daim mədəniyyət sahəsində çalışan əməkdaşların diqqət mərkəzində olmuş, onların ailələri ziyarət edilərək şəhidlərimizin xatirəsi ehtiramla yad edilmişdir. Gəncə Regional Mədəniyyət İdarəsi Goranboy Rayon Mədəniyyət Mərkəzinin Xoylu Kənd Mədəniyyət Evinin təşkilatçılığı ilə Goranboy rayonunun Xoylu Kənd sakini 1-ci Qarabağ müharibəsi zamanı itkin düşmüş və şəhidlik statusu almış Vaqif Məmmədovun ailəsində şəhid ailələrlə birgə görüş təşkil edilmişdir. Keçirilən görüşdə Qaradağlı Kənd Diyarşünaslıq Evi, Şadlı Klubu və Kitabxana filiallarının kollektivləri, Qaradağlı, Xoylu və Yolqullar kəndlərindən olan 1-ci Qarabağ müharibəsinin və Vətən müharibəsinin şəhid ailələri, Xoylu Kənd icra nümayəndəsi, sakinlər iştirak etmişdir. Keçirilən görüşdə torpaqlarımızın azadlığı uğrunda canlarından keçərək şəhidlik məqamına ucalmış yiğid oğullarımızın əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilmişdir. Görüşü giriş sözü ilə açan Rayon Mədəniyyət Mərkəzinin əməkdaşı Layihə rəhbəri Elçin Tağıyev ilk öncə bütün şəhid ailələrinə Gəncə Regional Mədəniyyət İdarəsinin rəisi Vasif Kənnətovun adından dərin hüzünlə başsağlığı vermiş, şəhidlərimizə uca Allahdan rəhmət, ailələrinə səbir diləmişdir. Bugün ölkəmizdə olduğu kimi, Goranboy rayonunda da şəhid ailələrinə böyük diqqət və qayğı göstərilir. Rayon rəhbərliyinin göstəriş və tapşırıqları əsasında daim bu ailələr ziyarət olunur və onların narahat edən problemlər diqqətdə saxlanılır. Bugün mədəniyyət sahəsində çalışan əməkdaşlar rayonumuzda və ətraf rayonlarda şəhid ailələri ilə görüşlər keçirdir və onların əziz xatirəsini ehtiramla yad edirlər. Təbii ki, bu tapşırıq bizlərə regional idarənin rəhbəri Vasif Cənnətov tərəfindən verilmişdir, deyə Elçin Tağıyev vurğulamışdır. Mədəniyyət evində çalışan əməkdaşlar bugün bu görüşün Xoylu kəndində təşkil edilməsində köməklik göstərdiyinə görə şəhid ailəsinə təşəkkürlərini bildirdilər. 1-ci Qarabağ müharibəsində şəhid olmuş igid oğullarımızın əziz xatirəsi bizim qəlbimizdə yaşayır və yaşayacaqdır. 44 günlük vətən müharibəsində Müzəffər Ali Baş Komandan İlham Əliyev cənablarının dəmir yumruq əməliyyatı və şanlı ordumuzun gücü naminə torpaqlarımız işğaldan azad edildi. Biz haqq savaşının cadisiydik və öz torpaqlarımızın azadlığı uğrunda müharibə edirdik. Şükür ki, 44 günə yekunlaşan haqq savaşı şanlı qələbə ilə başa çatdı və 8 noyabr Azərbaycan tarixində şanlı səhifə olaraq qeyd olundu. Bayrağımız işğaldan azad olunmuş ərazilərdə dalğalandı. Şəhid qardaşlarımızın qanı və canı qazilərimizin sağlamlığı naminə qələbə qazandı. Bu qələbəni bizlərə yaşadan Müzəffər Ali Baş Komandan İlham Əliyev cənabları və şanlı Azərbaycan ordusuna minnətdarıq. Bir sözlə qeyd etsək, bütün şəhidlərimizin qisası alındı. İndi Qarabağda yeni dirçəliş var və yeni həyat qurulur. Qarabağ cənnət məkana çevriləcək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların ruhu qarşısında baş əyirik, deyə Elçin Tağıyev bildirmişdir. Mədəniyyət sahəsində çalışan əməkdaşlar təbii ki, bu günlərim şəhid ailələrinin ziyarətinə əliboş gəlməmişdir. Görüşdə iştirak edən bütün şəhid valideynlərinə şəhidlərimizin şəkilləri əks olunmuş, xarı bülbülün xatirə tablosunun təqdimatı keçirilmişdir. Sonda şəhid ailə üzvləri, onlara göstərilən diqqət və qayğıya görə ölkə başçısı cənab İlham Əliyevə, 1-ci vitse-prezident Mehriban xanım Əliyevəyə sonsuz minnətdarlıqlarını ifadə etdilər. Eyni zamanda onların ailələri ilə görüşlərin keçirilməsinin təşkil edilməsində göstərdiyi dəstəyə görə Gəncə Regional Mədəniyyət İdarəsinin rəisi Vasif Kənnətova dərin minnətdarlıqlarını bildirdilər. Afiqin başına dönüm, həmişə mənim yadıq gəlib, sağ olsun.
Allah köməkdə dursun, atasına rəhmət. Mənim balam el yolunda, vətən yolunda canını verir. Mən qardaşım Emri Qarabağ müharibəsində ikinci etdi. Xəbər olmadı. Çox yerlərə məlumat verdi. Qızıl Xəzər belə cəmiyyətlə, müdafiə mərdiliyilə. Hiçbir xəbər olmadı. Sonra şəhid statiyası verildi. 72-ci il idi. Almanya'da qulluq elədi. Piyadı sonra könüllü olaraq yazıldı müharibə. Şəhid mənə heç kimdə nəsib oğlan deyiləm. Daha tox oğlan deyiləm. Getmə. Getdi çay Laçında qaldı. Laçından sonra da parlar kəvədi. Ezər kəvədərə də vurur. Maşını partdı. Körpü partdı. Allah. Elə gözümüz yollardan. İki pis şey. İnşallah yaxşı yerlərdə görüşək. İnşallah. Gəncə Regional Mədəniyyət İdarəsinin rəisi Vasif Cənnətova dərin minnətdarlığımı bildirirəm ki, bu tədbirlərin keçirilməsi üçün təşəbbüs göstərir. Nə deyim, Vaqif də, Fikrət də mənim. Vaqif məndən bir sinif aşağı oxuyur, Fikrət sinif yoldaşım olur. Mənim üçün danışmaq çox çətindir, çox, həddindən artıq. Həmişə fikirləşirdim ki, sinif yoldaşlarım, məktəb yoldaşlarım şəhid olur. Heç bilməzdim ki, 28 ildən sonra o tüstü mənim də ocağımda olar. Mənim Allah hamısına rəhmət eləsin. Bütün şəhidlərimizə. İnşallah Vaqifin narahat ruhu öz qəbristanlığımızda, öz atasının yanında rahatlıq tapsın, qovuşsun. Həmişə 20 yanvarda Məhərrəm dayıya baxırdım. O icra nümayəndəliyinin həyətindəki o memorial kompleksin qarşısında. Fikirləşirdim ki, görəsən nə tər dözür. İndi baxıram ki, belə çətinliklə dözmək olur. Allah hamıya səbir versin, bütün analara, atalara. Allah hər bir şəhidin məqamını uca eləsin. Qazilərimizə Allahdan şəfa versin. Müzəffər Ali baş komandanımıza Allah can sağlığı versin. Allah ordumuzu qorusun. Vətən bugün də dardadır. Allah bütün düşmən qarşısında olan əskərlərimizi qorusun. Amin. Sizə də çox sağ olun Elçin müəllim, minnətdaram, təşəkkürümü bildirirəm ki, mənim bir kəlmə yazımla bu qapıya gəlir, Lətfə ananı sevindiririz, çox sağ olun. Sağ olun. Sizə dərin təşəkkürümü bildirirəm, çox sağ olun. Çox sağ olun ki, gəldiniz şəhid analarına, yada sağlığınız Allah köməkçi olsun, amin nəzərdə saxlısı, çox sağ olun, mən də bu şəhid qardaşı kimi, nə deyim? Allah köməkimiz olsun, ya da sağlıq. Yollarda qalıb, arzunuz oldu ki, ya ölürsün, ya dirisi tapılsın. Heç olmasa aparaq, bir cəsədi də tapılsa, qardaşımın yanına basıraq. Gözümüz yoldan yığılaq, qardaşımın da ruhu şad olsun ki, balası tapıldı, gəldi, yanında dəfn oldu. Biz onu gözləyirdik, ya ölürsündən, ya dirisindən bir xəbər çıxsın bizə. Gözümüz yollarda. Allah şəhidlərimizə də rəhmət edir. Qatilərimizə sağlamlığına qovuşsun. Allah bütün valideynlərə səbir versin. Allah rəhmət eləsin. Yerləri cənnət olsun hamısına. Doğanı yad edib axtarsan, Allah canı qılıq sağ ol. Qılıq can sağ ol, deyirsin. Qoran... Ula bir xeylət də səbir tapdırır. Leyli tərəfdən bir dənə adına dediyi, bunun tanış dediyi bir dostu var idi, o gün gəlib bizə. Bu, yuxuda bunu görürdü, bunun da qardaş şəhid olubdu. Deyir, yuxuda gördüm ki, görüşmüşük, gedirik çörək yeməyə. Deyir, deyirəm, hayır, gəlin də, qardaşım da qalın, gəlin gedirəm çörək yeməyə. Deyir, bir göyçəmən yerdədirlər, bunu danışdırmamışdır, ama göyçəmən yerdədirlər, yaşaq da belə mənzərəli yerdir. Deyir, deyir, yox, siz gedin, üstünlə getməyin. Hə, niyə? Deyir, biz İmam Hüseyni gördüyümüş. Bunu yuxuda görür. Mən danışmıram, ha? Əskəri yollar, elə iş yollar danışır. Həqiqətən də mən belə başa düşürəm danışılanlardan.
bizim şehit sözü doğrudan da helaldir. Kimse gelip seninle maraqlanırsa ki, hemen etersen, təsəvvür elə ki, o yaşayır senin yanında, bak senin maraqlanır, maraqlanan var. O komşuda da kimse olup ki, görsen indi, ama şahitli deyən yanına gelirler ki, yaşayınla maraqlanır. Bizim şahitlerimiz yaşayır, çünkü onu bilir. Resmen bu iki yılı bu şehidin anılarını, şehit kardeş bazılarını böyle görmekte sizin bu layihəni dəstəkləyirəm. Size teşekkürümü bildiririm. Yani bu layihəni həyata keçirdiyimiz için. Mən de şehid anılarını, həmçinin rəhbaniya səbir edirəm. Mən bir şey deyim ki, hamımızın dərdidir, həssas yeridir. Şehid anası, şehid valideyni. Ama Lətfə ananın dərdi, mən deyərdim ki, iki qat. Haradasa şəhid anaları, şəhid atası, qəbri üstə gedəndə ki, içində olan o, içindəki o acısını, belə deyək də, bir daşasa da olsa bir, ondan bir təsəlli tapır. Ama Lətfə ana üçün həqiqətən ağırdır. Lətfə ana, bu neçəkləri elə, mən belə başa köm elə elədi. Ömür boyu gözü yollarda olub ki, bəlkə indi biraz... Hörmətli tədbir iştirakçıları, hörmətli şəhid valideynləri və hörmətli bu layihəni uğurla davam etdirən Elçin müəllim, hər birinizi xoş gördük. Bu tədbirdə hər birinizi xoş gördük və hər birinizə çox təşəkkür edirik. Burada iştirak etdiyinizə görə, xüsusilə də şəhid valideynlərinə öz dəyərli vaxtınızı ayrı bugün burayı toplaşdığınıza görə. Bildiyimiz kimi bugün biz 1-ci Qarabağ müharibəsi şəhidi, ilkin şəhidimiz Vaqif Məmmədovun ailəsindəyik. Biz bugün Vaqif qardaşımızın keçdiyi həyat yolundan, xatirələrindən, döyüş yolundan ailəsi ilə birlikdə yad etdik. Qoy Vaqif qardaşımızın ruhu şad olsun. Tarixə nəzər salsaq, həmişə qəhrəmanları, hər zaman tarix boyu qəhrəmanlarımız olub. Eləcə də Böyük Vətən müharibəsi qəhrəmanlarımız. Biz bilirik ki, Qarabağ uğrunda gedən istər 1-ci Qarabağ müharibəsi, istər 2-ci Qarabağ müharibəsində şəhid olan hər bir igid oğlumuz bir qəhrəmandılar. Onlar illər, əsrlər keçsə də heç vaxt unutulmayacaqlar. Onlar həmişə yaddaşlarda yaşayacaq. Tarixdə qalacaq, kitablarda onlar haqqında yazılacaq, əfsanələr dolaşacaq. Biz istəyirik ki, xalqımız heç vaxt bu şəhidləri unutmasın və gələcək nəsillər də həmişə bu şəhidləri yadda saxlasınlar. Və arzu edirəm ki, bir daha millətimizə, xalqımıza, analarımıza heç vaxt belə bir müharibə, şəhid acısı qismət olmasın. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah yerdə ikinci şəhidlərdir. Allah onların məqamlarını uca eləsin. Ailələrinə səbir versin. İtkinlərimiz də tapılsın, onların da valideynləri sevinsin. Heç olmasa qəbrini qucaqlasınlar. Heç olmasa sözlərini qəbrə söyləsinlər. Allah ordumuzu qorusun. Cavanlarımızı qorusun. Allah sizə də can sağlığı versin ki, işıqlandırırsınız. Ailələri sevindirirsiniz. Düzdür, bunu çox sağ olsun Nailə xanım təşəbbüs elədi. Elçin müəllim mənə deyəndə mən dedim ki, bizdə də bir itkin var. Xahiş eləyərdim ki, onu da salaq. Dedim, olar, lap yaxşı. Ona görə mən bütün valideynlərə səbir deyirəm. Allah heç bir valideynə evladları göstərməsin. Gözləri heç bir şey görməyən, gerdə qoyduqları insanları belə düşünmədən vətən deyir. Və haqları ödənilməyən insanlardır şəhidlər. Vətən sadəcə bir ulus torpaq deyil. Bir millətin qüruru, namusu, ana qucağıdır. Azadlıq bir sözlə hər şeydir. Vətən bir xalqın, onun şəhidinin, qazisinin müqəddəs torpağıdır. Qanımızın axdığı yerdir. Şəhidlərin, sonda mən şəhid analarının, burada əyləşmiş şəhid analarının qarşısında baş əyirəm, onların əllərindən öpürəm. Allahdan onlara dərin bir səbr arzulayıram. Müharibə də qaranlıq da götürürsün Azərbaycan xalqının üzərindən. Azərbaycan getdikcə çiçəkləsin, müharibə qutarsın, xalqımız azad firavan yaşasın bu dünyada.
Allah şəhidlərimizə də rəhmət eləsin. Onlar bizdən ötəri canından qanından keçir. Vətən uğrunda şəhid olublar. Əziz izləyicilər, bununla da Xoyli kəndində şəhid ailələrlə görüşümüz sona yetdi. Uca Allahdan şəhidlərimizə rəhmət, ailələrinə səbir diləyirəm.